Yaponiyanın şimal-şərqindəki Tohoku bölgəsində 7,3 bal gücündə zəlzələ baş verib. Bako es xarici ve istinadən xəbər verir ki, bu barədə Yaponiya Meteorologiya Agentliyi məlumat yayıb. Bildirilib ki, yerli vaxtla saat 23:36-da Yaponiyanın şimal-şərqindəki Miyagi və Fukushima əyaləti sahillərində 60 kilometr dərinlikdə 7,3 bal gücündə zəlzələ qeydə alınıb. Miyagi'də zəlzələdən sonra 1 metr hündürlükdə tsunami olub. ABŞ'ın federal ehtiyatlar sistemi 3 ildən sonra ilk dəfə faiz dərəcələrini 0,25% artıracaq. Bu barədə ABŞ mənbələri məlumat yayıb. Bildirilir ki, Mərkəzi Bankın iclası bugün yerli vaxtla saat 16:00-da başlayacaq. Ekspertlər hesab edir ki, faiz dərəcəsinin artırılması dünya birjalarına təsir edəcək və dolların dünya miqyasında yerli valyutalar qarşısında bahalaşması gözlənilir. Qeyd edək ki, FES rəhbəri Jerome Powell hələ bir müddət əvvəlki açıqlamasında mart ayından başlayaraq faiz dərəcəsinin mərhələli şəkildə artırılacağını bəyan etmişdi. O bildirmişdi ki, ölkədə inflyasiya dərəcəsi düşməsə daha aqressiv qərarlar qəbul ediləcək. ABŞ-da inflyasiya dərəcəsi son 40 ilin ən yüksək həddinə 7,9% çatıb.